Ötən gün Siyazən rayonunun Zarat kəndində 3 nəfər dənizdə boğulub. Onlar kənd sakinləri 16 yaşlı Mehdi Manafov, 17 yaşlı Rəvan Bəşirov və Bakı şəhər sakini 17 yaşlı Nemət Əhmədovdur. Məlumata görə 5 dost birlikdə batıblar. Onlardan ikisi son anda xilas edilib. Axşam saatlarında Nemət Əhmədovun cəsədi tapılaraq ailəsinə təhvil verilib, iki yeniyetmənin isə axtarışları davam etdirilir.